Haber verdiğimiz kimi Mart'ın 1'inde Salyan'da iki nefer katle getirilip belə ki səhər saatlerinde Kerimbeyli kəndində 1956-cı il təvəllüdlü İsrafil Məmmədov və onun həyat yoldaşı 1963-cü il təvəllüdlü Münəvvər Məmmədova naməlum şəraitdə yaşadıkları evdə qətlə yetirilib. Məlumat üçün qeyd edək ki, İsrafil Məmmədov 2021-ci ilə qədər Salyan rayon poliklinikasının baş həkimi vəzifəsində çalışıb. Onu da bildirək ki, artıq baş vermiş faktla bağlı ilkin araşdırma işlərinə başlanılıb. Qətlə yetirilən keçmiş baş həkimin fotosunu sizlərə də təqdim edirik.